Rayonların abadlaşması və inkişafı üçün büdcədən yetəri qədər vəsait ayrılır. Bu diqqətdən Beyləqan rayonunda nəsibini alıb. Keçən dəfəki reportajımızda da qeyd olunduğu kimi 1 milyon. Amma şəhərin bugünkü görünüşü bizə Həzrəti Cərcisin günbəzini and içir ki, mənim o 1 milyondan xəbərim yoxdur. Şəhər Vaqif MMC tərəfindən abadlaşdırılıb. Yetəri qədər də yeyinti olduğu cəmi 1 ilə qədər uçub tökülən səkilərdən üstü bəzək, altı təzək hasarlardan açıq aydın görünür. Bütün gördüyünüz abadlıq işlərinin səbəbkarı isə Qəhrəman Qəhrəmanovdur. Onu vergidən yayınma, qalmaqalı ilə saytlarda və sosial şəbəkələrdə gedən məlumatlardan yaxşı tanımaq olar. Qəhrəman Qəhrəmanovun Beyləqanın icra başçısı Asif Ağayevlə əl birliyi ilə vəsaiti mənimsəmə səbəbi isə sözü gedən şəxsin icra başçısına şəxsi evində sığınacaq verməsidir. Maxinasiyaların və yeyinti iddialarının araşdırılmasına ciddi ehtiyac var.